Salam məktəblər, sizi bizimlə idman etməyə dəvət edirəm. İdmanımızı qaçışına başlayırıq. Qaçışımızı bitirdik. Keçirik qaçış hərəkətlərinə. İlk hərəkətimiz ayaqlar arxaya. Və ikinci hərəkətimiz olacaq ayaqlar qabağa. İndi isə növbəti hərəkət yanlara tullanma. Və hərəkətimizi bitirdik. Keçirik istimə hərəkətlərinə və ilk növbədə başlayırıq yuxarı ətrafdan, boynumuzun dairəvi hərəkətindən, hər tərəfə 5 dəfə olmaq şərti ilə. Və hərəkəti bitirdik. İndi qolların dairəvi hərəkəti. Qolları bitirdikdən sonra olacaq belin dairəvi hərəkəti. Hər tərəfi 6 dəfə. Və digər istiqamətdə. Bu hərəkəti bitirdikdən sonra ayaqlar geniş açılır və 5 dəfə bu şəkildə yerə toxunur. Hərəkət bitdi. Ayaqlar bir daha biraz geniş açılır. 10 dəfə olmaqla hər ayağa 5-5. Və başlayacaq yerimizdə aktiv hərəkətlər işləməyə. Bunu bitirdikdən sonra dizləri qaldırmaq şərti ilə hərəkətimizə başlayırıq. Hərəkəti bitirdik. İndi isə keçirik xüsusi hərəkətlərə. Xüsusi hərəkəti cin vəziyyətində başlayacaq. Bu vəziyyəti aldıqdan sonra hər tərəfə 4 dəfə olmaqla
hərəkəti bitirdik. Keçirik ikinci hərəkətimizə. Hərəkətimiz aşağı ətraflar üçündür. Hərəkətimiz bitdi, indi isə pres hərəkətini keçirik. Hərəkətimizi bitirdik. İndi isə bizdə olacaq tullanma hərəkəti. Yerimizdə qalırıq. Əlimiz arxada. Bu şəkildə yerimizdə 20 dəfə tullanacağıq. İndi isə bizdə zümrə vəziyyətini alırıq. Bu formada 30 saniyə qalacaq. Hərəkətimizi bitirdik və sonunda elastik hərəkətləri icra edəcəyik.